Salam cənab zabitlər. Salam. Əlir. Əziz hərbçilər, bugün sizə dövlətimizin yüksək hərbi mükafatları təqdim edilir. Bu mükafatlar müharibədən sonra mənim təşəbbüsümlə təsis edilmişdir. Mükafatların adlarını da özüm vermişəm. Vətən müharibəsi qəhrəmanı ulduzu, Zəfər və Qarabağ ordenləri, yeni təsis edilmiş yüksək hərbi mükafatlardır. Təntənəli mərasimimizin əvvəlində xahiş edirəm ki, vətən müharibəsində qəhrəmancasına həlak olmuş şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutlə yad edək. Allah bütün şəhidlərinizə rəhmət eləsin. Əyləşin. Allah onların yaxınlarına səbir versin. Şəhidlərimizin yaxınları üçün təsəlli odur ki, onlar öz canlarını vətən uğrunda qurban verdilər. Təsəlli odur ki, torpaqlarımız azad olundu. Ərazi bütövlüyümüz bərpa edildi. Eyni zamanda təsəlli odur ki, şəhidlərimizin intiqamını biz döyüş meydanında aldıq. Şəhidlərimizin qanı yerdə qalmadı. Həm ikinci, həm də birinci Qarabağ müharibəsinin şəhidlərinin qanını döyüş meydanında aldıq. O cümlədən günahsız insanların, Xocalı qurbanlarının, digər mülki şəxslərin intiqamını düşməndən döyüş meydanında aldıq. Biz döyüşərək, vuruşaraq, qan tökərək ədaləti bərpa etdik, tarixi ədaləti bərpa etdik, ərazi bütövlüyümüzü bərpa etdik, düşməni torpaqlarımızdan qovduq. Bugünkü təntənəli mərasimin yeri təsadüfən seçilmədi. Biz bu mərasimi Yeni Bulvarda keçirdirik. Yeni Bulvar mənim təşəbbüsümlə bir neçə il bundan əvvəl salınmışdır. Və Yeni Bulvarın uzunluğu 12 kilometrdir. Müqayisə üçün deyə bilərəm ki, Köhnə Bulvarın uzunluğu cəmi 3 kilometrdir. Və bu bulvarın salınması dövlətimizin qüdrətini göstərirdi, xalqa olan qayğını göstərirdi. Bu yenilik idi, inkişaf idi. Bu bizim gücümüzün təzahürü idi. Və ikinci Qarabağ müharibəsi də bizim gücümüzü göstərdi. Müasirliyi göstərdi. Çünki biz 21-ci əsrin müharibəsini aparmışdıq. Və bugün artıq sir deyil ki, dünyanın aparıcı hərbi məktəblərində ikinci Qarabağ müharibəsindəki əməliyyatlarımız, bizim uğurlarımız, qələbəmiz öyrənilir. Və dünya mətbuatında artıq dəfələrlə məlumat verilmişdir ki, dünyanın aparıcı ölkələri, o cümlədən Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Almaniya və digər inkişaf etmiş və digər ölkələr ikinci Qarabağ müharibəsinin bütün aspektlərini öyrənirlər. Öz ordularını müasir standartlara, müasir tələblərə uyğunlaşdırmaq istəyirlər. Biz nəinki 21-ci əsrin müharibəsini nümayiş etdirmişik, biz dünyada heç vaxt olmayan qələbəni qazanmışıq. Çətin relyef şəraitində düşmənin bir neçə istehkamı qarşısında biz peşəkarlıq, məharət, güc, hərbi elm qoyduq və istədiyimizə nail olduq, düşməni torpaqlarımızdan qovduq. Biz inkişaf edərək torpaqlarımızı azad etdik. Çünki inkişaf bizim qələbəmizin əsasıdır.
Eğer iktisadi inkişaf olmasaydı, eğer bizim iktisadi müstəqilimiz olmasaydı, biz bunu təmin etməsəydik, biz lazımı dərəcədə lazım olan müasir silahlar əldə edə bilməzdik. Ona görə burada bu təntənəli mərasimin keçirilməsində böyük rəmzi məna var. Yenilik, inkişaf, güc bu əsas faktorlardır. Bir də vətən sevgisi. Çünki bu bulvarın ərsəyə gəlməsi də bunun təməlində vətən sevgisidir. Çünki bu zona əvvəllər sənaye zonası idi və burada bir çox köhnəlmiş, sıradan çıxmış köhnə müəssisələr fəaliyyət göstərirdi. Bütün bu ərazi təmizləndi, yeni bulvar salındı və sağ tərəfdə olan boş yer də təmizlənib sərəncama götürüldü. Bu mərasimin burada keçirilməsinin digər səbəbi, bax burada yerləşən hərbi qənimətlər parkıdır. Bu hərbi qənimətlər parkının açılışını bugün etdi və orada nümayiş etdirilən düşmənin dağıdılmış və qənimət kimi götürülmüş texnikası bir daha bizim gücümüzü göstərdi, bir daha düşmənin məğlubiyyətini göstərdi. Burada nümayiş etdirilən texnika məhv edilmiş və qənimət götürülmüş düşmən texnikasının kiçik bir hissəsini təşkil edir. 125 artilleriya topu, 366 tank, 7 S-300 zenit raket kompleksi, 50-dən çox digər zenit raket kompleksləri, 522 yük avtomaşını və digər texnikalar məhv edilmişdir və qənimət kimi götürülmüşdür. Və hərbi qənimətlər parkına gələn hər bir insan ordumuzun, silahlı qüvvələrimizin gücünü görəcəkdir. İradəmizi görəcəkdir. Və görəcək ki, nə qədər bu qələbəni əldə etmək çətin idi. Çünki 30 il ərzində düşmən azad edilmiş torpaqlarda möhkəmlənirdi. İstehkamlar qururdu, səngərlər qazırdı, sığınacaqlar qazırdı. Bütün bunlara baxmayaraq, qəhrəmanlıq, peşəkarlıq, vətən sevgisi göstərərək Azərbaycan hərbçiləri bütün bu maneələri dəf edərək düşməni məğlub etdi. 30 il ərzində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi öz həllini tapmırdı. Ancaq bizim problemlərimiz ondan daha əvvəl başlamışdır. Daha dəqiq desəm, 1987-ci ildə. Çünki 1987-ci ildə Heydər Əliyevi bütün vəzifələrdən, o cümlədən Politbüro üzvü vəzifəsindən uzaqlaşdıraraq ermənilərin əlinə fürsət düşdü. Və onlar bu fürsətdən istifadə etdilər. Heydər Əliyevin istifasından 2 həftə keçməmiş bir erməni millətçisi, Qarbaçovun müşaviri, onun sağ əli Aqambekyan Fransada olarkən, Fransa qazetinə müsahibə verərkən demişdir ki, Dağlı Qarabağ Ermənistana birləşməlidir. Elə 87-ci ildə. Heydər Əliyevin dövründə heç vaxt buna cürət edə bilməzdilər. Ona görə dünya erməniliyin əsas hədəfi Heydər Əliyevdir. Çünki bilirlər ki, nə qədər ki o qüvvədədir, nə qədər ki o vəzifədədir, heç vaxt imkan verməz ki, erməni millətçiliyi baş qaldırsın. Necə ki, Azərbaycana rəhbərliyi dövründə 70-80-ci illərdə bütün separatçı meyllərin qarşısı elə yerindəcə alınırdı. İndi baxın, tarixə baxın, sanki heç nə dəyişilməyib. Sovet vətəndaşı özünü akademik sayan Fransada bu açıqlamanı verir və bu artıq mövzu ortalığa atılır. Və ondan sonra biz yaxşı xatırlayırıq hansı proseslər baş vermişdi. Faktiki olaraq Dağlı Qarabağı Azərbaycandan ayırmışdılar. Susi İdarə Etmə Komitəsi yaradılmışdır. Moskvadan
bir adam gönderilmiştir. O da sırf Ermeni perest bir adamıydı. Ve faktiki olarak o vaxtdan bizim problemlerimiz başlamıştır. Ve Azerbaycan'a karşı o vaxt çirkin informasiya kampanyası aparılırdı. Bütün bunları yaşlı nesil yaxşı hatırlayır. Müstəqillik elde olunandan sonra neler baş verdi? Müstəqillikdən 4 ay sonra Xocalı soyqırımı törədildi. Ermənistan və Sovet İttifaqının 366-cı alayı hərbi cinayət törətdi, vəhşilik törətdi, dinç insanları qətlə yetirdi. Onların arasında uşaqlar, qocalar, qadınlar, Xocalı soyqırımı bugün dünya tərəfindən tanınır. Ondan çox ölkə bu soyqırımı rəsmən tanıyıbdır. Xocalı soyqırımından 3 ay keçəndən sonra Şuşa və Laçın işğal altına düşdü. Və məhz o vaxt faktiki olaraq hakimiyyətə gəlmiş və bu gəlişini rəsmiləşdirmək istəyən AKC Müsavat cütlüyünün həyanəti hesabına bunun nəticəsində Şuşa və Laçın işğal altına düşdü. Çünki onlar üçün hakimiyyətə gəlmək hər şeydən vacib idi. O vaxt Müdafiə Naziri onların adamı idi. Hansı ki söz vermişdi ki, əgər Şuşa əldən geçsə öz başına güllə çakacaq. Bugünə qədər orada burada sülənir, tula kimi. Faktiki olaraq hakimiyyət de facto halk cəbhəsi Müsavatın əlində idi. Və onlar Şuşa və Laçını ermənilərə təhvil verərkən Bakıdakı hakimiyyəti yıxmaq istəmişlər və buna nail oldular. Ondan bir ay keçəndən sonra hərbi çevriliş edərək, parlament binasını zəbt edərək hakimiyyəti devirdilər və qanunsuz olaraq hakimiyyətə gəldilər. Onların böyük həyanatidir. Və ondan sonra nələr baş verdi? Ondan sonra faktiki olaraq ölkə idarə olunmaz vəziyyətə düşmüşdür. Xaos, anarxiya, özbaşınalıq, hərcməcilik, talançılıq hökm sürürdü. Kəndlər işğal altında düşürdü. Xalq cəbhəsi Müsavat hakimiyyəti Ermənistana benzin satırdı. Özləri də bunu etiraf etmişdilər. Bu video materiallar, kadrlar var. Özləri də etiraf eləmişdilər ki, özləri bu həyanətin içindədir. Ordunu gücləndirmək əvəzinə, ordumuza dəstək vermək əvəzinə ancaq öz hakimiyyətini möhkəmləndirirdilər. Naxçıvanda Heydər Əliyev blokada şəraitində imkan vermədi ki, ermənilər Naxçıvanı işğal altına salsınlar. Halbuki dəfələrlə belə cəhdlər olub və orada gedən sərhəddə şiddətli döyüşlərdə bizim hərbçilərimiz və mülki vətəndaşlar sinəsini qabağa verərək öz torpaqlarını müdafiə ediblər, məhz Heydər Əliyev faktoru hesabına. Onlar isə buradan Naxçıvana hərbi desant göndərirdilər ki, Heydər Əliyevi hakimiyyətdən devirsinlər. O vaxt daxili qoşunlar komandanı, bugün xaricdə gizlənən bir tula, ora desant göndərirdi. Torpaqlar əldən gedir, ermənilər kəndlərimizi zəbt edir. Onlar Naxçıvanda Heydər Əliyevə qarşı mübarizə aparırlar. Xalq cəbhəsi Müsavat həyanətkarları onların əməlləridir. Ancaq qorxdular, heç burunlarını soxa bilmədilər. Çünki xalq qalxdı. Dedilər ki, gələn kimi sizi məhv edəcəyik burada. Vətəndaş müharibəsinə start verdilər. Gəncəni bombaladılar. Azərbaycan əskərlərini əsir götürdülər. Torpaqlar işğal altında düşə-düşə. Bu həyanət deyir, bəs nədir? 93-cü ilin aprelində Kəlbəcəri düşmənə verdilər. Ondan sonra da təşvişə düşdülər. Qorxuya düşdülər, depressiya düşdülər. Bugünə qədər də bu depressiyadan çıxa bilmirlər. Və öz canlarını qurtarmaq üçün o vaxt məcbur olub Heydər Əliyev müraciət edib ki, onları burada prezident aparatının qarşısında asmasınlar. Onların dar ağacı hazır idi. Bir il cəmi Azərbaycan xalqı bunlara dözdü. Amma görün, bir il ərzində nə qədər böyük ziyan vurdular. Torpaqlarımız əldən getdi, ordunu məhv etdilər, vətəndaş müharibəsinə start verdilər, qardaş qanını töktülər.
Ona göre mən deyəndə ki, bunlar xəyanətkardır, satqındır, düşməndir. Bax, buna əsaslanaraq deyirəm. Tarixi faktlara əsaslanaraq deyirəm. Və onların bu mənfur hissləti bu gün də özünü bürüzə verir. İkinci Qarabağ müharibəsi zamanında da altdan-altdan bizim ordumuza şər ataraq, haqq işimizə şər ataraq düşmənin dərmanına su tökdülər. Ona görə bu tarixi bilmədən bugünkü reallığa düzgün qiymət vermək mümkün deyil. Və məhz Azərbaycan xalqının dəstəyinə arxalanaraq Heydər Əliyev 93-cü ildə hakimiyyətə gələndən sonra bütün xoşa gəlməz hallara son qoydu. Bütün qanunsuz silahlı birləşmələri tərk silah etdi, sabitlik, qayda qanun yaradıldı və nizami ordu quruculuğu başlamışdır. Mən 2003-cü ildə hakimiyyətə gələrək prezident vəzifəsinə başlayaraq söz vermişdim ki, ərazi bütövlüyünü qoruyacağım və bu sözə əməl etdim. Azərbaycan ərazi bütövlüyü 17 il ərzində qorundu. Düşmənin bütün cəhdlərinə baxmayaraq hər hansı bir güzəşt edilmədi. Halbuki təzyiqlər də olmuşdur, təhdidlər də olmuşdur. Mənə qarşı çevriliş cəhdləri olmuşdur. 2003-cü ildə Azadlıq meydanında Axıçı Musavat cütlüyünün tör töküntüləri hərbi çevriliş etmək istəmişlər. Alınmadı, harp dəstəkləmədi. 2005-ci ildə Azərbaycanda Narıncı İnqilab təşkil etmək istəmişlər. Artıq narıncı bantları bağlamışlar başlarına. Narıncı çadırlar gətirilmişdir. Nə idi məqsəd? Məqsəd satqınları hakimiyyətə gətirmək. Onların əli ilə Qarabağı ermənilərə vermək və Azərbaycana rəhbərlik etmək. Mən bunu qoymurdum. Ona görə bəzi xarici paytaxtlarda qərar verildi ki, İlham Əliyevi devirməliyik. O vaxtda Narıncı İnqilab dəbi var idi. Orada, burada inqilablar baş verirdi. Bu inqilabların axırı nə oldu, indi hər kəs görür. Ölkələr bərbad vəziyyətdədir, böhrandan çıxa bilmirlər. 15 il artıq böhran hökm sürür, 17 il. Və o ölkələrin böhrandan çıxma ehtimalı çox aşağıdır. Yenə də xalq arxamda durdu. Yenə də xalq müstəqil siyasəti dəstəklədi. Və bütün təzyiqlərə, bütün cəhdlərə, ondan sonra da cəhdlər olmuşdu. Baxmayaraq, Qarabağ məsələsində 1% güzəştə getmədim. Bunun əksinə, 2003-cü ildə prezident seçkilərindən sonra demişdim ki, artıq nə danışılıb qalsın kənarda, mən bunu tanımıram. Sıfırdan başlamalıyı danışıqlar. Sıfırdan. Və bütün təzyiqlərə baxmayaraq buna nail oldum. Və məhz bunun nəticəsində Madrid prinsipləri ortalığa çıxdı. Bəli, Madrid prinsipləri bizi tam qane etmirdi. Və mən bunu gizlətmirdim. Ancaq Madrid prinsiplərinin əsasında bizim torpaqlarımızın azad edilməsi nəzərdə tutulurdu. Və mən dəfələrlə demişdim ki, heç vaxt ölkəmizin ərazi bütövlüyü danışıqlar predmeti, mövzusu olmayacaq, olmayıb və həyat bunu təsdiqlədi. Mənim o vaxt danışıqların uğurla başa çatmasına inamım var idi. Çünki mən təzə seçilmişdim bu vəzifəyə, hələ böyük siyasətin, riyakarlığın nə dərəcədə geniş vüsət almasından xəbərsiz idim. Hesab edirdim ki, kim, hansı tərəf müqabili nəyi deyirsə, o da həqiqətdir. Sonra anladım ki, bütün bu illər ərzində bizi aldatmağa çalışmışlar. Məsələni həll etmək yox, dondurmaq istəmişdilər. Bu torpaqları erməni tapdağının altında daima saxlamaq istəmişdilər. Bu məsələ ilə bilavasitə məşğul olan beynəlxalq qurumlar. Onu sonra anladım. Ancaq bununla paralel olaraq
danışıqları apararaq eyni zamanda hazırlıq işləri də gedirdi. Və mən bunu gizlətmirdim. Dəfələrlə demişdim ki, əgər sülh yolu ilə məsələ həll olunmasa, hərbi yolla biz bunu həll edəcəyik. Nəticədə də belə oldu. Nə demişəmsə, onu da eləmişik. Bütün bu illər ərzində demişdim ki, heç vaxt ikinci erməni dövləti bizim torpağımızda yaradıla bilməz. Demişdim ki, birinci erməni dövləti bizim tarixi torpağımızda yaradılıbdır. 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin birinci qərarlarından biri də İrəvanı Ermənistana vermək, paytaxt düzəltmək idi. Mən bunu da qınamışam. Demişəm ki, bu xəyanət idi, satqınlıq idi, bağışlanmazdı. Azərbaycan Xalq Cümhuriyyətinin böyük xidmətləri var Azərbaycan xalqı qarşısında. Ancaq biz tarixi malalamamalıyıq. Bilməliyik tarixi. Bilməliyik ki, 1918-20-ci illərdəki Azərbaycan Xalq Cümhuriyyəti fəaliyyət göstərirdi. Müstəqilimiz yarımçıq idi. İrəvanı verdik Ermənistana. Halbuki buna o vaxt İrəvandan olan nümayəndələr etiraz edirdilər. Onların səsinə fikir verən olmamışdır. Tam hakimiyyəti təmin edə bilmirdi Azərbaycan Xalq Cümhuriyyəti. İngiliz generalları burada meydan sulayırdı. Hətta bizim bayrağımızı təsdiq etmək üçün İngiliz generalı gərək əmir verəydi. Hər şey necə olub, elə də deməliyik. Saxta tarix uydurmamalıyıq. O qədər bizim üçün saxta tarix uydurmuşlar, həm Sovet dövründə, həm müstəqilliyin ilk illərində. Elə biz elə saxta tarixin girovuna çevrilmişik. Hər şey bilməliyik. Kimin tarixdə hansı rolu var və nəticə nədən ibarətdir? Və danışıqlar masasında prinsipiallıq göstərərək, eyni zamanda biz güclü ordu yaradırdıq. Bütün bu illər ərzində, 17 il ərzində əsas bizim birinci xərclərimiz, büdcə xərcləri hərbi xərclər olmuşdur. Və biz istədiyimizə nail olduq. Ordunun döyüş qabiliyyəti möhkəmləndi, yüksəldi. Müasir silah, sursat, texnika ilə ordumuz təchiz edildi. Bir çox mənbələrdən biz bu texnikanı almışıq. Bir ölkədən asılı olmamaq üçün və buna nail olmaq üçün sənin gərək tərəfdaş ölkələrlə sıx əlaqələrin olsun. Çünki silah bazarı çox həssasdır. Burada ancaq kommersiya, biznes maraqları hər şey həll etmir. Siyasi məsələlər hər şey həll edir. Və biz tərəfdaş ölkələrdən elə texnika, elə silahlar almışıq ki, əgər bir mənbədən olan texnikaya bir şey olarsa, bizim rezerv imkanlarımız var. Və ikinci Qarabağ müharibəsi bunu göstərdi. İkinci Qarabağ müharibəsinə hazırlaşmalı idi və hazırlaşdıq. Siyasi sabitlik təmin edildi, vətəndaş birliyi təmin edildi. Xalqın dəstəyini hiss edərək çox inamlı islahatlar aparıldı. Və siyasi müstəvidə artıq vəziyyət sağlamlaşdı. Beynəlxalq müstəvidə bizə sərf edən önəmli qərar qətnamələr qəbul edildi beynəlxalq təşkilatlar tərəfindən. Mən bu barədə əvvəlki illərdə danışarkən bəziləri hesab edirdi ki, bəli, bunlar qəbul olundu, amma bunun nəticəsi yoxdur. Bugün gördük bunun nəticəsini. Hər kəs gördü bunun nəticəsini. BMT Təhlükəsizlik Şurasının qətnamələri var idi. Ondan başqa ciddi bir sənəd yox idi. BMT Baş Assambleyasının qərarı, Qoşulmama Hərəkatının qətnamələri, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Parlamenti, hətta Avropa Şurası Parlament Assambleyası həmişə bizə düşmənçilik mövqe sərgiləyir. Onlar da məcbur olub ərazi bütövlüyümüzə dəstək nümayiş etdiriblər. Bütün bunlar siyasi və hüquqi baza yaradıbdır. Və əgər bu olmasaydı, müharibə dövründə bizə qarşı Minsk qrupuna həmsərlik edən ölkələrin BMT-dəki təşəbbüsü nəticə verə bilərdi. Bunu da hər kəs bilsin. Biz çoxları bilmir. Müharibə gedə-gedə bizə qarşı sanksiyalar tətbiq etmək istəyirlər. Biz öz torpağımızda vuruşuruq.
biz öz ərazi bütövlüyümüzü bərpa edirik. Bizə qarşı sanksiyalar tətbiq etmək ədalətsizlikdir, vicdansızlıqdır. Kimi bunu təşkil edən Minsk qrupuna həmsədrilik edən ölkələr kim bunun qarşısını aldı? Bizə dost olan ölkələr. Qoşulmama hərəkatına üzv olan ölkələr. Çünki biz qoşulmama hərəkatının sədri kimi özümüzü ləyaqətlə aparmışıq. Bu ölkələrə kömək eləmişik. Həm maliyyə yardım eləmişik, humanitar yardım eləmişik. Covid-lə bağlı 30-dan çox ölkəyə humanitar, maliyyə yardım göstərmişik. Onların maraqlarını müdafiə eləmişik. Və onlar da öz növbəsində bizə dəstək verdilər. Düzdür, hər hansı bir qətnamə qəbul olunsaydı belə bizi dayandıra bilməzdi. Heç kim və heç nə bizi dayandıra bilməzdir. Və mən müharibə dövründə dəfələrlə xalqa müraciət edərək demişdim. Rədd olsun düşmən bizim torpağımızdan, mən müharibəni dayandırıram. Ona görə beynəlxalq müstəvidə hazırlıq aparılmalıydı. İqtisadi sahədə hazırlıq aparılmalıydı. Biz əgər hansısa bir ölkədən, yaxud da ki, hansısa beynəlxalq maliyyə qurumundan asılı olsaydıq, biz müharibəni apara bilərdik mi? Əlbəttə ki, yox. Min cürə təzyiq edəcəklər bizə, təhkid edəcəklər. İmkanlarımızı kəsəcəkdilər. İqtisadi müstəqillik əsas məsələlərdən biri idi. Buna da nail olduq. Enerji müstəqilliyinə nail olduq. Tarixi layihələri həyata keçirdik. 2006-2007-ci illərdə neft-qaz kəmərləri inşa edildi. Əgər o kəmərlər tikilməsiydi, bizim bu qədər vəsaitimiz olmazdı. Vəsait yoxdursa, silah da olmayacaqdı. Silahları bizə heç kim bağışlamayıb. Ermənistandan fərqli olaraq 5 milyard dolları heç kim hədiyə eləməyib. Onların məhv edilmiş və qənimət götürülmüş silahların dəyəri 5 milyard dollardır. Biz pulla almışıq. İqtisadi müstəqillik olmasaydı necə ala bilərdik? Müharibəni necə apara bilərdik? Və torpaqlar əbədi erməninin tapdağı altında qala bilərdi. Ona görə iqtisadi müstəqillik. Bu sahədə hazırlaşdıq. Ermənistanı dalana çevirməliydik. Bütün nəqliyyat, kommunikasiya, enerji xətləri elə çəkdik ki, onlardan yan keçdi. Nə qədər təzyiqlə üzləşdim mən? Yox, bu xət Ermənistan üzərinə keçməlidir. Dəmir yolu Ermənistan üzərinə keçməlidir. Bakı-Tbilisi-Qars inşa edilməməlidir. Biz buna kredit verməyəcəyik. Dedim, vermirsən, cəhənnəmə vermə. Mən özüm kredit vermişəm bunu Gürcüstana. 725 milyon dollar. Nail olduq, onu tikdik, Ermənistan dalana çevrildi. Bu özlüyündə nəyə gətirdi, çıxartdı ki, oradan köç başlamışdır. Ermənistandan kütləvi köç başlamışdır. Köç olan kimi bazar daralır. Bazar daraldıqca heç kim investisiya qoymaz. Adam gərək dəli olsun Ermənistana investisiya qoysun. Həm o illərdə, xüsusilə indi. Beləliklə, Ermənistanı iqtisadi cəhətdən çöktürmək əsas vəzifələrdən biri idi və mən bunu gizlətmirdim və buna nail olduq. Gənclərimizi vətənpərvərlik ruhunda tərbiyə olunması ən vacib məsələlərdən biridir və ikinci Qarabağ müharibəsi göstərdi ki, bu sahədə də böyük uğurlar əldə edilir. Və əlbəttə ki, ilk növbədə ordu quruculuğu, ordunun maddi-texniki təchizatı, döyüş qabiliyyəti, peşəkarlığı, xidmət şəraiti, hərbçilərin məişət şəraiti yaxşılaşdırıldı. Və elə güclü ordu yaratmışıq ki, beynəlxalq reytinglərdə həmişə 50-ci yerlərdəydik. İndi bu xaribədən sonra daha da yüksək yerlərə təbii ki, qalxacaq. Və bu xaribə dövründə gücümüzü göstərdik. Ermənistana biz şans verirdik. Hələ 2016-cı ildə, aprel döyüşləri zamanı şans verdik. Və o vaxt ki, xunta başçısı Sarkisyan acil məqlubiyyətdən sonra torpaqları bizə qaytarmaq sözü vermişdi mənə. O vaxt aprel döyüşləri gedə-gedə onlar gecə-gündüz Moskvaya, Rusiyanın başqərargah rəisinə
Zeng edirdiler ki Azerbaycan'a deyin ki müharibə dayansın. Yalvarırdılar. Biz o şartla dayandırdık ki dərhal danışıqlar başlasın. Ve başlamıştır. Müharibə dayanandan sonra, bir aydan sonra Viyana'da artık Minsk grupunun həmsədr ölkələrinin Xarici İşlər Nazirləri səviyyəsində görüş keçirilmişdir. Nə üçün o vaxta qədər bu səviyyədə görüş keçirilmirdi? Amma indi aprel döyüşlərində biz ermənilərin başına bir zərbə vurandan sonra dərhal may ayında keçirildi. İyun ayında Rusiyada zirvə görüşü keçirildi. Və Sarkisyan söz vermişdi mənə ki, mənə iki həftə vaxt lazımdır. Mən indi söz verirəm ki, bunu həll edəcəm. Dedim, yaxşı. Çıxdı, getdi. Ondan sonra orada ya özləri təşkil eləmişlər, ya özü-özlüyündə belə bir hadisə yaranmışdı. O polis bölməsini zəbt etmişlər. Bunu bəxana gətirərək imtina etdi. Yenə də bizi aldatdılar. Tək Sarkisyan yox. Onların hamısı. 2018-ci ildə Naxçıvan əməliyyatı. Yenə də onlara dərs verdik. Yenə də göstərdik ki, axırı pis olacaq, məhv edəcək sizi. O da dərs olmadı. O da düşdü hakimiyyət dəyişikliyinə. Ermənistana təzə hakimiyyət gəlmişdi. Ondan bir ay sonra biz uğurlu əməliyyat keçirərək önəmli strateji yerləri Naxçıvanda sərhəddə götürmüşük və artıq Qarabağa gedən yola tam nəzarət edirdik. Və müharibə dövründə İndi bu sir deyil. Bilirdik ki, nə aparılır Dağlı Qarabağa. Bilirdik. İstənilən an o yolu kəsə bilərdik. Sadəcə olaraq buna ehtiyac yox idi. O da dərs olmadı. Ondan sonra bizdən vaxt istədilər. Yeni hakimiyyət ki, vaxt verin, biz burada daxili problemləri həll edək. Köhnə bu xunta nümayəndələrinin problemlərini həll edək. Bizə vaxt verin, biz həll edəcəyik. Yenə də aldatdılar bizi. Ondan bir il sonra Ermənistan başnaziri çıxıb demişdi, Dağlı Qarabağda Qarabağ Ermənistandır. O nə demir? Deməkdi ki, danışıqlar qurtardı, mənasızdır. O danışıqların sonu idi. Və digər təhribat xarakterli addımlar, hərəkətlər, çıxışlar göstərirdi ki, Ermənistan torpaqları qaytarmaq istəmir. Və azad edilmiş torpaqlarda gördüyümüz mənzərə sizin dəf etdiyiniz o təmas xətləri, o müdafiə xətləri göstərir ki, bir qarış torpaq vermək istəmirdilər. Başımızı aldatmaq, öz himayədarlarına arxalanmaq, onlardan müftə silah almaq, siyasi dəstək almaq, onların ölkələrində yaşayan lobbiçilərdən istifadə etmək və əbədi bizi bu vəziyyətdə saxlamaqdır. Bu idi onların niyyəti. Ondan sonra İyul, sentyabr aylarında təhribatlar dövlət sərhədində, ondan sonra avqust ayında diversiya qrupu göndərildi və sentyabr ayında artıq ikinci Qarabağ müharibəsi başlamışdır. Müharibə ilə bağlı Azərbaycan xalqının geniş təsəvvürü var. Vaxt keçdikcə ayrı-ayrı əməliyyatlar haqqında da məlumat verəcək. Ancaq 44 günlük vətən müharibəsi bizim gücümüzü, iradəmizi, birliyimizi göstərdi. Göstərdi ki, heç vaxt Azərbaycan xalqı bu vəziyyətlə barışmayacaq. Biz düşməni hər gün qovurduq, hər gün. 44 gün ərzində bir dəfə də Azərbaycan silahlı qüvvələri geriyə addım atmamışdılar. Halbuki müharibələrdə olur hücumlar geriyə, dönmələr, manevrlər bir dəfə də Ermənistan uğurlu əməliyyat apara bilməmişdir. 10 min fərari olub Ermənistan ordusunda. Özləri bunu etiraf ediblər. İndi onları əff etmək istəyirlər. İndi 5 minini əff etmək istəyirlər, bəs qalan 5 min yəqin ki, çıxıb gedib artıq Ermənistanda yoxdur. Bir nəfər də Azərbaycan ordusunda silahlı qüvvələrimizdə fərari olmamışdır. Yaralanmış hərbiçilər, ağır yaralanmış hərbiçilər bir amalla yaşayırlar ki, tezliklə sağalıb yenə də döyüşə qayıtsınlar.
Azərbaycan xalqı, Azərbaycan əskəri, zabiti yüksək mənəvi ruh göstərmişdir. Peşəkarlıq, qəhrəmanlıq öz yerində, mənəvi ruh. Və onlar bizi görəndə qaçırdılar bizim qabağımızdan. Hər gün biz onları qovurduq. Və bütün əməliyyatlar düşünülmüş şəkildə aparılmışdır. Hər gün, gün ərzində görülmüş işlər mərzə edilirdi mənə, müşavirələr keçirilirdi. Növbəti gün ərzində görüləcək işlərin planı tutulurdu və deyə bilərəm ki, əksər hallarda nəzərdə tutduğumuz bütün məsələlər öz həllini tapdı. Əlbəttə, bəzi yerlərdə yubanmalar oldu, bəzi yerlərdə daha da tez, yaxud da ki, daha da böyük həcmdə əməliyyat aparıla bilərdi. Ancaq bu müharibədir. Bunu planlaşdırmaq mümkün deyil. Hər gün bizim hərbçilərimiz öz həyatını risk altına atırdılar. Və o istihkamları, o müdafiə xətlərini keçmək həm peşəkarlıq, güc və cəsarət tələbidir. Ölümə gedirdilər bizim aslanlarımız, ölümə gedirdilər. Çünki onların işi haqq işiydi. Onlar öz torpaqları uğrunda vuruşurdular. Erməni əskərinin bizim torpağımızda nə işi var? Və mən bunu hələ bir neçə il bundan əvvəl demişdim. Bir beynəlxalq tədbirdə hansı erməni mənə sual vermişdi ki, orada deməli, snayper müharibəsi gedir, yaxud da ki, erməni əskərləri ölür. Dedim ki, ölmək istəmirsə, rədd olsun bizim torpağımızda. Müharibə dövründə dəfələrlə demişdim. Tarix versin mənə Ermənistan rəhbəri, nə vaxt rədd olur bizim torpağımızdan. Həmən an biz müharibəni dayandırırıq. Belə də oldu. 300-dən çox şəhər və kənd döyüş meydanında azad edildi. Ermənistan ordusunun beli qırıldı. Ermənistan ordusu məhv edildi. 10 min fərari olan ordu biabırçılıq və rəzalətdir. Zəncirlərlə bağlayırlar onlar döyüş məntəqələrində öz əskərlərini ki, qaçmasınlar. Zəncirlərlə. Bu vəhşilikdir. Öz əskərinə qarşı vəhşilikdir. Və Şuşa əməliyyatından sonra Ermənistan diz çökdü. Şuşa əməliyyatı ayrıca bir dastandır. Bu haqda hələ çox danışılacaq. Ancaq Şuşa gedən hər bir adam o sıldırım qayaları görərkən təsəvvür edə bilmir ki, necə bu alınmaz qala alındı. Ancaq peşəkarlıq, rəşadət, qəhrəmanlıq və milli ruh hesabına biz Şuşanı azad eləmişik və düşmən diz çökdü. Qabağımızda başını əydi, ağ bayraq qaldırdı, öz məğlubiyyətini etiraf etdi, noyabrın 10-da kapitulyasiya aktına imza atdı. Və biz bir güllə atmadan Kəlbəcər, Laçin və Ağdam rayonlarının işğal altında olan hissəsini də geri aldıq. İkinci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Xalqımız əbədi bu müharibə ilə bağlı qürur hissi keçirəcək. Biz müzəffər xalq kimi özümüzü təsdiq eləmişik dünyada. Ermənistan isə məğlub edilmiş ölkədir. Bizim qarşımızda diz çökmüş ölkədir. Başını, boynunu bükmüş ölkədir. Və həmişə belə olacaq. Onların törətdikləri, vəhşilikləri görəndə adam dəhşətə gəlir. Bütün şəhərlərimiz dağıdılıb, məscidlər dağıdılıb, məscidlərdə inək donuz saxlayıblar. Bütün müsəlman aləmini təhqir ediblər. Qəbirləri dağıdıblar, qəbirləri şumlayıblar. Dəfn edilmiş insanları çıxardıb, onların qızıl dişlərini çıxardıblar. Və bu vəhşi dövr nədir? Vəhşi, hələ vəhşi bəlkə də o qədər də ağır söz deyil. Bütün dünya gördü. Nə idi onların əsas ideoloji amili? Ki, onlar burada azlıqda yaşayan, mədəni, böyük sivilizasiya aid olan bir xalqdır. Ətrafında da vəhşi müsəlmanlar bunları əhatə edir. Buydu bu. Avropanın hər bir tinində bunu deyirlər. Rusiyanın hər bir tinində bunu deyirlər. Ki, bizə kömək eləyin, yoxsa ki, bizi burada boğarlar.
İndi herkes gördü, bunun sivilizasiyası nedir, bunun medeniyeti nedir, bunun ahlakı, meneviyatı nedir? Qəbirləri dağdan, şumlayan, ölülərin qızıl dişlərini çıxaran, məsciddə donuz saxlayan vəhşidir. Başqa ad yoxdur. Bütün dünya bunu görüb və daha da çox görəcək. İndi azad edilmiş torpaqlara ezam olunan insanlar və xarici qonaqlar hər şeyi öz gözləri ilə görürlər. Biz bütün azad edilmiş torpaqları bərpa edəcəyik. Sadəcə olaraq, heç vaxt erməni vəhşiliyini biz unutmamalıyıq. Biz çox xeyirxah xalqıq. Bu, həm bizim üstünlüyümüzdür. Eyni zamanda, qarşısında vəhşi olanda xeyirxah olmaq olmaz. Onlara elə cavab verməliyik ki, əbədi bunu saxlasınlar öz tarixi yaddaşlarında. Heç vaxt bu silinməsin onların yaddaşlarından. Və silinməyəcək. Və bugün orada baş qaldıran bəzi revanşist qüvvələr də bilməlidirlər. Dəmir yumruq yerindədir. Lazım olarsa elə əzəri bunların başını da əbədi buna son qoyulacaq. Bugünkü təntənəli mərasim bugün keçirilir. Bunun səbəbləri yəqin ki, sizə bəllidir. İlk növbədə yeni hərbi mükafatlar hazırlanmalı idi. Onlar yox idi. Onların dizaynı hazırlanmalı idi. Onların hazırlanması təşkil edilməli idi. Bu vaxt apardı. Eyni zamanda pandemiyaya görə qapalı yerlərdə belə mərasimlərin keçirilməsi mümkün deyil və hava şəraiti də uyğun olmalı idi. Bir də hərbi qənimətlər parkı hazır olmalı idi. Mən istəyirdim ki, parkın açılışı günündə biz görüşək və bu yüksək mükafatlar sizə təqdim edilsin və parkın ilk ziyarətçiləri siz olasınız. Buna görə bir qədər vaxt apardı, ancaq bugün bu mərasim keçirilir. Sizə Ali Başkomandan kimi öz dərin təşəkkürünü bildirmək istəyirəm. Siz xalqımızın üzünü ağ eləmişsiniz. Dünya Azərbaycanlarının üzünü ağ eləmişsiniz. Bizim qələbəmiz təkcə xalqımızın qələbəsi deyil, bütün Türk dünyası bizim qələbəmizlə fəxr edir. Biz yeni reallıq yaratmışıq. Qan tökərək, cəsarət göstərərək, düşməni qovaraq yeni reallıq yaratmışıq. Və bugün hər kəs bizimlə hesablaşmalıdır və hesablaşacaqdır. Eşq olsun Azərbaycan Silahlı Qüvvələrinə, yaşasın Azərbaycan!